El arasında kiçik çillə adlandırılan fevral ayını əhatə edən dövr əslində qış mövsümünün ən soyuq saxtalı dövrü kimi xarakterizə olunur. Ancaq təxminən son 10 gün ərzində temperaturun 20 dərəcəyə də yüksəlməsi artıq kənd təsərrüfatı ilə məşğul olan fermerləri narahat edir. Söhbət əsasən meyvəçilik və taxılçılıqla məşğul olan fermerlərdən gedir. Havanın mövsümə uyğun keçməməsinin fəsadları nə ola bilər? Ətraflı sujetdə. Qış aylarında yaz havasının müşahidə olunması təbiətin vaxtından tez oyanmasına səbəb olur. Temperaturun 20 dərəcəyədə yüksəlməsi bağlarda meyvə ağaclarının tumurcuqlanmasını sürətləndirməklə yanaşı, taxıl sahələrində gəmiricilərin və digər zərərvericilərin artması üçün də münbit şərait yaradır. Bundan narahat olan fermerlər hesab edir ki, hava şəraitinin belə mülayim keçməsi gələcəkdə məhsuldarlığın aşağı düşməsinə gətirib çıxara bilər. Baxmayaraq ki, indi qış fəslidir, demək, bəzi ağaclarda tumurcuqlar formalaşır, yarpaq açmağa başlamışdır və bu da bizi çox narahat eləyir eyni zamanda. Ona görə ki, şaxta olarsa məhsuldarlığın aşağı düşməsinə səbəb olar. 10-15 gündür havaların isti keçməsi bağlarda bir yaz nəfəsi gətiribdir. Amma bu yaz şaxtaların olması gələcəkdə bəzi problemlər yarada bilir. Çünki çiçəklənmə dövründə şaxtaların olması o deməkdir ki, bu il üçün meyvə ala bilməyəcək ya da çox az alacaq. Bəzi profilaktik tədbirlər görürük, məsələn, ağacın dibinə su verməsi ilə, tüstü verməsi ilə. Havaların isti keçməsi taxıl sahələrində gəmirici və zərər vericilərin artmasına və üzə çıxmasına zəmin yaradır. Bəzi fermerlər deyir ki, il ərzində artıq üçüncü dəfədir ki, gəmiricilərə qarşı mübarizə tədbirləri görürlər. Elə Balakən rayonu Dövlət Aqrar İnkişaf Mərkəzində də hesab edirlər ki, məhsuldarlığın aşağı düşməməsi üçün bəzi tədbirlər həyata keçirilməlidir. 20-25 santi qar olsaydı, yaxşı gözəl şaxta dolacaqdı. Çox təəssüf ki, istilər keçdi havalar. İsti keçəndə zərər vericilər çoxalır, bitki nə qədər olsa da zəifləyir, nəmlik nə qədər olsa az olur, məhsullarıq aşağı düşür bir sözlə. Hava şəraitinin həddindən artıq isti keçməsi müəyyən zərər vericilərin, həşəratların və gəmiricilərin daha tez oyanması və daha çox zərər verməsinə səbəb olur. Kimyəvi mübarizəyə ehtiyac olduğu təqdirdə bizim vasitəmizlə dərman preparatından istifadə edib kimyəvi mübarizə aparmaq mümkündür. O da bildirildi ki, meyvə bağlarında qış mövsümü ilə əlaqədar aparılan tədbirlər daha da gücləndirilməlidir. Qeyd edək ki, Balakən rayonunda ümumilikdə 13.227 hektardan çox meyvə bağı, 892 hektar arpa və 795 hektardan çox buğda sahəsi mövcuddur. Hacı Ömər İsayev, Saidat Ayazqızı, İlkin Mirzəyev, Şəlalə Qaşirinova, ATV Xəbər, Balakən.